abone olun. Salyanda bir gündə iki ailədə zəhərlənmə hadisəsi baş verib. Oxazın bölgə müxbirinin məlumatına görə hadisə rayonun Qızıl Ağac kəndində baş verib. Kənddə yaşayan bir ailənin üzvləri 1989-cu il təvəllüdlü Mehralıyeva Günel Bəxtiyar qızı, 90-cı il təvəllüdlü Səfərova Aygün Bəxtiyar qızı, 2007-ci il təvəllüdlü Teymurova Təranə Talih qızı, 2010-cu il təvəllüdlü Teymurova Yağmur Talih qızı, 2015-ci il təvəllüdlü Teymurova Mehrab Talih oğlu, 1995-ci il təvəllüdlü Səfərov Mehin Zeynal oğlu, 2019-cu il təvəllüdlü Səfərova İnci Mehin qızı evdə yatdıqları zaman dəm qazından zəhərləniblər. Özlərini halsız hiss edən ailə üzvləri Salyan Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Xəstəxanada onlara ilk tibbi yardım göstərildikdən sonra ambulator müalicəyə buraxılıblar. Digər hadisə zamanı isə ailənin 300 üzvüdəm qazından zəhərlənib. Hadisə rayonun Qaraçala qəsəbəsində baş verib. Qəsəbə sakinləri 88-ci il təvəllüdlü Abdullayev Nuranə Şahin qızı, onun övladları 2010-cu il təvəllüdlü Abdullayev Murad Əhmədoğlu, 2016-cı il təvəllüdlü Abdullayev Əkbər Əhmədoğlu hamamda çimərkən dəm qazından zəhərləniblər. Ana və övladları Şirvan şəhər mərkəzi xəstəxanasında ilk tibbi yardım aldıqdan sonra evə buraxılıblar. Faktlarla bağlı araşdırma aparılır.